Yəqin ki, administrasiya o hansı ki var mədəniyyət sahəsində onun yadından çıxmışam. Siyahı verilməyib. Amma yaxşı olardı ki, çünki mən həm xalq arasında şöhrət ordeninə tətif olunmuş bir müğənniyəm, həm vətənpərvər nəğmələrlə, hər tərəfli xalqımıza xidmət edən bir müğənniyəm. İndi yəqin ki, gələcəkdə bu təkrar olunmaz. Mən o görüşdə olsaydım, mədəniyyətlə nə, hər şey baxıram ki, gözəldir. O çoxları deyir ki, ay, mədəniyyətimiz belədir, elədir. Yox, mədəniyyətimiz də inkişaf edir. Necə iqtisadiyyatımız inkişaf edən kimi, mədəniyyət də inkişaf edir. Bəlkə də onu görmürlər. Mən radioya qulaq asıram, televiziyaya qulaq asıram. İnanırsınız ki, o qədər gözəl rəngərək çəkinlərdə, arejimanlarda nəğmələr var ki, amma o vaxtlar belə nəğmələr az idi. İndi bilirsiniz, bayrağımızda qırmızılar inteqrasiyadır. Yəni, iqtisadiyyatda da inteqrasiya eləməsə, nə qədər bir devlət ya bir mədəniyyətdə inteqrasiya olmasa, inkişaf ola bilməz. Yəni, həm müasirliklə, həm milliliklə bağlı olan müğənnilər, musiqilərimiz, bəstəkarlarımız nə qədər gözəl. Efirlərdə az-az görükürəm deyəndə elə də deyil. Yəni, qeyri-hökumət təşkilatıdır bu televiziyaların əksəriyyəti. Dəvət eləyirlər. Sağ olsunlar. Və istər vətənpərvər nəğmələr, istər xalq ruhunda olan nəğmələr ifa olunur. Hamısı mənim yazdığım musiqilərdə ifa olunur. Qaldı ki, əksər televiziyalar, bir dənə Azərbaycan televiziyası da bu yaxında çağırdılar məni, anşılaqa çəkdilər. Yaxın ki, orada dəvət eləyərlər. Mən elə başa düşürəm ki, əgər çağırıb çəkiblərsə, yəni daha bir neçə dəfə təkrar olar. O senzuriyadır. Mən onun əleyhinə olaram. Nəzarət eləmək olar. Amma o senzuriya, o müstəqil bir ölkəyik biz. Vətəndaşlar da müstəqil bir vətəndaşdır. Yəni, onların hüquqlarını pozmaq, kimin talantı varsa, gəlsin, oxusun, göstərsin. Tədricən xalqın ələyi qoyulacaq ortalığa, zəiflər çıxacaq, möhtəşəm ifalar qalacaq. Yəni, onlara şərait yaratmaq, gənclərə şərait yaratmaq lazımdır. Amma orada olan o televiziya sahəsindəki kim baxır, o bura sözlərinə, musiqiyə nəzarət olunsa, yaxşı olar. Azərbaycan musiqisi möhtəşəm musiqidir. O bayağı musiqilərlə olmaz, o tarixdə qalmaz. Xalqımızın gör əsrlərlə yaşayan, xalq ruhunda yazılan nəğmələr nə qədər gözəldir, sözlər də nə qədər gözəldir. Vətənpərvər ruhunda mən istədim ki, daha gözəl nəğmələr. Məsələn, mənim var, qurtuluş var, qiyamətə qalmasım var, Azərbaycanım var, bir neçə nəğmələr vətənpərvər ruhundadır. Başlasın, bunlar hamısı o gənclərə aşınmalıdır. Vətən söylədiyin torpaqdır, daşdır. O yerlər gözümdə bir damla yaşdı. Vətən çağıranda dilim dolaşdı. Silah götür, ay el oğlu ayağa dur. Darda qalıb yol gözləyir Zəngəzur.